Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər. Bugün 27-si noyabr 11-ci ay 2022-ci. Füzuli Töküzə bazarına xoş gördük hər birinizi. Bax belə beçələr, humuşqalar satılır. Salam Mülök əmi, Allah pazarı versin. Neçə ilədir beçələr? Beçələr neçə ilədir? Beçələr 8 manat. Humuşqa 35 manat. Humuşqa 35 manat. Geçerler 8 lira. Ne gelsin şehri? Solkalardan diye, solkalardan. Ha, diye, ondan diye, de diye. Kaşe solkalar, bak. Solkalarda, görürsen koruza bak, koruza. Yağış bürüştürüm yukarı. Gemberi diye, gemberi. Yağış ha, yağış kardeşim. Kelbecer'de, tuzlu üstte gedende. Güllər də vurğunu məndən soruşur. Bax, yığıldı başma dostlar, tanışlar. Ellər də vurğunu məndən soruşdu. Bəh, bəh. Yaz gəldi, ərdi, suya döndü qar. Gül açdı, şaftalı, alma, heyvan, nar. Bəh, bəh. Sonası çığırışan ayna bulaqlar. Göllər də vurğunu məndən soruşdu. Səsinə qüvvət, qardaş. Qav, qav, qav. Gəlsin, dayanma. Çək, bir də bazarı, bax, kələmi çək. Fərədir burada. Fərələr 40 manat, xoruzlar 50 manat. Fərələr 40 manat, xoruzlar 50 manat. Ördəklər neçəyə, qardaş? Ördəklər 8 manat. Töyüklər? Töyüklər 10 manat. Yumurtar da? Horuzlar 50 manat, karalar 40 manat. Neçə deyirsən bunu? Yaxşıdır xala, yaxşıdır. Fərədir bunlar, qorur. Xala qazlar neçəyə? 13 manat. 13 manat. Niyə gülürsən qazan ala? Allah sağa dəyməsin. Allah sağa dəyməsin. Deyirəm, de qiymət deyirsən, mən de qiymət. Təşəkkür edirəm, minnətdarım. 25 manat. Neçə kilo olar təxmini belə, dircəksi? 10.000 sən. Fərəd xoruz. Fərədə var xoruz. Çək görək, beçələr. Baba, beçələr. Neçə 8 manat. 8, ördək? Ördək 7 manat. 7 manat. Ben bu ördəklər? Bu ördəklər 10 manata, 15 manata xorcu. Fərəsi də var. Ben de səbir əl eləyim. Yaxşı yol, yaxşı yol, gedə bilərsən. Yumurtar da yox, deyil mi? Yumurtardır, hamısının yumurtası var. 10 manat, qəşək, qəşək. Qapınızda varsa əlaqə nömrəsi verə bilərsiniz. Hə, gəlsin. Gəl paşalardakı da onlar. Salam Mülökçü qardaş, Allah pazarınızı versin. Çox sağ olun, xoş gəldin. Təşəkkür edirəm. Neçəyədir xoruzunuş qalar? Xoruzunuş qalar 55 manata. 5 kilo yarım, 6 kilo arası çəkiləri var. Fərələr də 45 manat. 4 kilo, 4 kilo 300 gram çəkiləri var. Qapında var? Bəli, var. Rələqə nömrəsi verdi. 050. Bəli. 486. Bəli. 76-06. 06. Ünvan aradı? Ünvan Füzuli rayonu Balabəy mənim kəndi. Allah canına sağ olsun. Sağ olam oğlum. Allah sana zaman sağ olsun. Qapıda nə qədərdir? 50 dənə var. Kim istəsə qardaşla rəqə saxlaya bilər. Sağ olun.